Nigeriya sahillərində Mozart adlı gəmiyə dəniz quldurları tərəfindən edilən hücum nəticəsində öldürülən Azərbaycan vətəndaşı Fərman İsmayılovun cənazəsi Qabonun paytaxtı Libreville şəhərinə gətirilib. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu jurnalistlərin suallarını cavablandırarkən məlumat verib. Yabancı bandralı və sahibi də yabancı olan, amma personeli tamamən Türk olan bir tanesi Azərbaycan Türkü. Vatandaşlarımıza yönelik iki gün önce sizlerin de takip ettiği gibi bir saldırı olmuştu ve 15 vatandaşımız maalesef şu anda korsanlar tarafından kaçırılmış durumda. Gemi dün akşam itibariyle limana yaklaştı. Yani tam biraz açıkta daha doğrusu. Ve dün akşam Gabon yetkilileriyle, güvenlik güçleriyle ve büyükelçimiz bir ekip gemiye çıktılar. Gemi temiz, yani herhangi bir korsan ya da başkasının sızmadığını anladılar. Güvenlikle ilgili bir sıkıntı yok. Bir vatandaşımız karnından biraz bu şarapnel parçası sebebiyle yaralanmıştı. Onunla ilgili bir tıbbi müdahale yaptılar ama durumu çok iyi. Büyükelçimiz de başındaydı. Vefat eden Azerbaycanlı kardeşimizi gemiden alıp Gabon'a getirdik ve orada İslam'a uygun bir şekilde cenaze işlemleri yapıldı. Gabon hükümetine ve yetkililerine çok teşekkür ediyorum. Başkent Libreville'e götürülmesi için bir helikopter tahsis ettiler. Ve yarın Libreville'den hareket edecek Türk Hava Yolları'na cenazemizi inşallah vereceğiz ve Türkiye üzerinden de kardeş Azerbaycan'a ulaştıracağız. Azerbaycan'la da temasımız devam ediyor. Mövlud Çavuşoğlu dəniz quldurları tərəfindən girov götürülən 15 nəfər Türkiyə vətəndaşı ilə bağlı axtarış işlərinin davam etdirildiyini bildirib. Onun sözlərinə görə hələlik dəniz quldurları nə rəsmi qurumlarla, nə də dənizçilərin ailələri ilə əlaqə yaradıb. Məsələ ilə bağlı Qabon və ətrafdakı qonşu ölkələrin əlaqədar qurumları ilə də danışıqlar aparılır. Qeyd edək ki, yanvarın 23-də Nigeriya sahillərində Mozart adlı Liberiya bayrağı altında üzən gəmiyə dəniz quldurları hücum edib. Gəminin 19 nəfər heyət üzvündən 15-i girov götürülüb, Fərman İsmayılov adlı Azərbaycanlı mühəndis isə öldürülüb.